Aksiyadan əvvəl nümayəndə heyəti vəkillər kollegiyasının inzibati binasında son illər yaradılmış şəraitlə tanış olub. Sonra vətəndaşlara hüquqi məsləhətlər verilib, müvafiq yazılı ərizələr tərtib olunub və digər hüquqi yardımlar göstərilib. Müraciətlərin əksəriyyəti inzibati işlər və cərimələr, mülkiyyət hüququ, ailə münasibətləri, əmək mübahisəsi və digər sosial məsələlərlə bağlı olub. Sonra nümayəndə heyəti Asan Xidmət Mərkəzində vəkil kabineti ilə tanış olub, əməkdaşlara tövsiyələr verilib. Mən tövsiyə edirəm ki, şifahi məsləhətlər Nümayəndə heyəti Naxçıvan şəhər Asan Vəkil Bürosunun açılış mərasimində də iştirak edib. Bugün Asan Vəkil Bürosu açılmaqla ikinci yeni Vəkil Büromuz açılır. Məlum oldu, bir neçə ay öncə Şərur rayonunda Vəkil Bürosu açılmışdı. Hal-hazırda Asan Vəkil Bürosu açılır. Məqsədimiz ondan ibarətdir ki, ölkəmizin bütün bölgələrində hər kəs yüksək keyfiyyətli hüquqi yardımla təmin olunsun. Həmçinin bir şad xəbərlə də bölüşmək istərdim. Son bir il ərzində Naxçıvan Muxtar Respublikasında aparılan islahatlar nəticəsində vəkillərin sayı sabahdan etibarən 100%-dən çox artacaq. Yəni, bu çox ciddi bir irəliləyişdir. Yəni, bu çoxdan da arzuladığımız bir gün idi və artıq deyə bilərik ki, Naxçıvanda vəkillərin sayı heylə artır və İndən sonra da daha da artacaq və beləliklə Naxçıvanla bağlı vəkillər kollegiyası olaraq qarşımıza qoyan bütün vəzifələri icra edirik. Təbii ki, gələcək üçün də planlarımız var. Çox istərdik ki, Naxçıvanın digər bölgələrində də vəkil büroları yaradılsın və Respublika Vəkillər Kollegiyası bundan ötürü bütün dəstəyini göstərəcəkdir. Naxçıvan Muxtar Respublikası Vəkillər Kollegiyasının sədri Vüsal Həsənov qonaqları büro ilə tanış edib, ətraflı məlumat verib. Bildirilib ki, Vəkillər Kollegiyasının inzibati binasında yerləşən büro 5 otaqdan ibarətdir. Büroda müdir, vəkil otaqları və dəftərxana var. Burada əlverişli iş şəraiti üçün lazımi inventarlar quraşdırılıb. Büro, vəkillərin istirahəti, vətəndaşlarla görüş otağı, müvafiq avadanlıqlar və müasir texnika ilə təchiz olunub. Sonra Vəkillər Kollegiyası üzvlərinin iştirakı ilə görüş keçirilib, kollegiyanın sədri Anar Bağır görülən işlərdən Azərbaycanda vəkilliyin inkişafından danışıb, ölkəmizdə vəkil bürolarının sayının 137-yə çatdığını bildirib. Ümumiyyətlə, bu gün Naxçıvanda bizim müşahidələr onu göstərir ki, insanlar onlara göstərilən münasibətdən tam məmnundurlar, razıdırlar. Həmçinin keçən ildən etibarən demək olar ki, hər ay Muxtar Respublika ərazisində vəkillər tərəfindən pulsuz hüquqi yardım aksiyaları keçirilir. Bugün də belə bir aksiya keçirildi. Və vətəndaşlarla görüşlər nəticəsində məlum oldu ki, vətəndaşlar artıq inamla vəkillərə müraciət edirlər, onları narahat edən, maraqlandıran suallara cavab tapırlar. Təbii ki, vəkilliyin əsas məramı odur ki, vətəndaşların qayğısına qalsın. Vətəndaşların narahat edən hüquqi problemlərin həllində iştirak edək. Və Azərbaycan vəkilliyi bundan ötürü nə lazımdırsa edir və edəcəkdir. Qeyd edək ki, iyun ayının sonunda Naxçıvan şəhərində Avropa Vəkillər Assosiasiyası rəhbərinin iştirakı ilə yerli vəkillər üçün təlimlərin təşkil olunması da nəzərdə tutulub. Adilə Səfərova, Təhminə Babayeva, Samir Mehdiyev, NTV Xəbər. Aksiyadan əvvəl nümayəndə heyəti vəkillər kollegiyasının inzibati binasında son illər yaradılmış şəraitlə tanış olub. Sonra vətəndaşlara hüquqi məsləhətlər verilib, müvafiq yazılı ərizələr tərtib olunub və digər hüquqi yardımlar göstərilib. Müraciətlərin əksəriyyəti